Realdasız, yanvar ayından etibarən başlanan vaksinasiya prosesi ölkədə sürətlə davam edir və vaksinasiya prosesi həm də tibb məntəqələrlə yanaşı səyyar şəkildə yaradılan tibb məntəqələrində də həyata keçirilir. Vətəndaşlar gəlirlər, peyvənd olunurlar və ölkədə özəl qurumların əməkdaşları və dövlət qurumlarının əməkdaşları hər biri bu prosesdə fəal şəkildə iştirak edirlər. Elə bu gündə İqtisadiyyat Nazirliyinin əməkdaşları peyvənd olunurlar və demək olar ki, onların böyük bir qismi bu prosesdə çox fəal şəkildə iştirak edir. Elə hazırda mənim yanımda Təbibin İctimai Əlaqələr Şöbəsinin əməkdaşı Elnarə Baxış var. Xoş gördük, Elnarə. Xoş gördük. Elnarə, nə qədər insan, əməkdaş İqtisadiyyat Nazirindən burada vaksin olundu və ümumiyyətlə, ölkədə hazırda proses hansı yerdədir? Bəli, sizin də qeyd elədiyiniz kimi, yanvar ayının 18-inin artıq vaksinasiya strategiyasına uyğun olaraq vaksinasiya prosesinə start verildi. Bu proses hazırda davam etdirilir. Bildiyiniz kimi, ölkədə koronavirusa qalib gəlməkdə əsas vasitələrdən biri elə vaksinasiya hesabı olunur və bu prosesi sürətləndirmək üçün səyyar briqadalar təşkil olunub, təbibin təşkilatçılığı ilə. Qeyd edim ki, bu briqadalar dövlət qurumlarından gələn müraciətlərə əsasən təşkil olunur. Bugün artıq İqtisadiyyat Nazirliyində 5-ci gündür ki, səyyar briqadalar vasitəsilə vaksinasiya təşkil edilir. Hazırda gün ərzində 200-250-yə yaxın nazirliyin əməkdaşları gəlirlər, səyyar briqadalar vasitəsilə peyvənd olunurlar. Ümumilikdə bu həftə ərzində nazirliyin 1700-ə yaxın əməkdaşı səyyar şəkildə vaksinasiyada iştirak eləmək üçün 1700-ə yaxın əməkdaş qeydiyyatdan keçib. Ümumilikdə isə qeyd edelim ki, vaksinasiya başlayandan bugünə kimi 3100 nəfər nazirliyin və nazirliyin tabeliyindəki qurumların əməkdaşları vaksinasiya prosesində iştirak ediblər. Qeyd edelim ki, səyyar briqadalar dövlət qurumlarının daxil olan müraciətlərə əsasən davam etdiriləcək. Hazırda qeyd edelim ki, müraciətlər də daxil olmaqdadır. Bugünə qədər artıq bir neçə qurumda, bir neçə özəl təşkilatlarda ticarət mərkəzlərində Mərkəzlərində, yaşayış obyektlərində vaksinasiya prosesi aparılıb. Müraciətlər qeyd edeyim ki, hələ də daxil olmaqdadır. Bakubaz, Bakı Nəqliyyat Agentliyi, Sədərək, Binə Ticarət Mərkəzi, Bakubaz, Azər Təmizqaz bu qurumlar hazırda vaksinasiya üçün müraciət eləyiblər və onu da bildirim ki, ilk səyyar briqada aprelin 2-sində təşkil olunmuşdu bir saylı asan xidmət mərkəzində. Azəriqaz, daha sonra Azər İşıq, Sokarınbaş Ofisi, Ada Universiteti, Bakı Dövlət Universiteti, Hesablama Palatası, Maliyyə Nazirliyi, səyyar briqadalar vasitəsilə vaksinasiya prosesi təşkil olundu. Qeyd edelim ki, hazırda İqtisadiyyat Nazirliyində də vaksinasiya prosesi davam etdirilir. Çox sağ olun, Nara, ətraflı məlumata görə. Bəli, qeyd edim ki, müsahibim Təbibin İctimai Əlaqələr Şöbəsinin əməkdaşı Nara Baxışıydı və bugün İqtisadiyyat Nazirliyinin əməkdaşları peyvənd olunurdu. Onu da xüsusilə qeyd edim ki, bu peyvəndləmə prosesi tam şəkildə ödənişsizdir və təbib tərəfindən həyata keçirilir və həmçinin özəl və dövlət qurumlarının bütün əməkdaşları bu prosesə könüllü şəkildə, fəal şəkildə iştirak edirlər. Bizdən hələlik bu qədər. Sizsə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə Real Nefrini izləməkdə qalın.